imam keçir ikinci hissəyə. İkinci hissəyə keçəndə deyir, ey Əbasən, İla kuntu imamın münqibəlillahi ta'ala zikru, əgər mən imamamsa, o zaman caiz deyil ki, mənim verdiyim qərarları siz oturub müzakirə edəsiniz. Caiz deyil ki, oturub mənim verdiyim qərarı boş bir qərar verəsiniz. Bunu deyəndən sonra imam deyir ki, yaxşı, laf tutalım ki, mən imamam, sizdə də nəsə bir şübhə yarandı mənim imamam. Şübhə də yaranmış olsaydı, mən səbəbini deyəndən sonra gəlir sizin o şübhə öz aradan gedəydi. Misal durur Həzrəti Xızrın misalıdır. Deyir, nədir ki, Həzrəti Xızırla razılaşmış da ki, hər nə olsa sual verməməlidir. Həzrəti Musa bəzi səbəblərə görə ki, öz yerində bəhs olunur ki, niyə danışırdı, bəzən sual verirdi. Sual verən kimi Həzrəti Xızır da deyirdi ki, yadınızdadır ki, bəzi sözümüz var, deyir, daha sonra deyir ki, bəzi üzüldü bir və axırda da mənalardır deyəndə tam təslim oldu. Deyir, yaxşı, laqsam sözlə sual yarım, mən də mənasını deyirəm. İmam Arxasizən deyir ki, لَمَا تُرْكَ مِنْ شِيَعَتِنَ عَلَى وَجْهِلَ عَلْ اَحَدٌ اِلَّا قُتِلْ Əgər mən bu etdiyimi etməsəydim, yer üzərində bir dənə də olsun şiə qalmayacaqdı, hansı öldürüləcəkdi. Deyir, əgər doğrudan da sözdə şübhə meydana gəlir ki, İmam Həsən əleyhisselam niyə sülh elədi Muaviyyə ilə? O zaman mən birinci şübhə meydana gəlməməliydi, vəzbəz buydu, tam təslim olursunuz. Qur'an-ı Kerimin ayəsidir. Peyğəmbər və Peyğəmbərin xəlifəsinə aid dəmin o ayə ki, nə dedi, hakim qərar verməlidir və heç qəlblərində də hərəs olmalıdır.